Hər vaxtınız xeyir dostlar, xoş gəlmişsiniz. Hamızı səmimi qəlbdən salamlayıram. Və düşünürəm ki, bir 10-15 dəqiqədən sonra sual işarəsi olan üzlər gedəcək, yerinə yaxşı belə enerjili gülər üzlər çıxacaq ortalığa. Şanslı gündür, şanslı yaxşı dövrdə yaşayırıq əslində və əlinizdə böyük fürsətlər var. Yəqin ki, bunu sizə çox adamlar deyir, amma bilmirəm. Və 5 ildən sonra harada olasınız, 10 ildən sonra harada olasınız. Bəlkə də bizim əlimizdə olan fürsətlərlə qət etdiyimiz məsafələr, getdiyimiz yoldan daha çox uzaqlarda, daha çox yüksəklərdə olacaqsınız. Yəni, bundan şübhəm yoxdur. Çünki dövr və bugünkü tələbələrin, bugünkü gənclərin enerjisi bizə onu vəd eləyir. Yəni, bizə onu göstərir. Yəni, bizim dövrümüzdə yaşlılar həmişə deyirdilər ki, siz müharibə görməmsiniz. Amma mən onu sizə demək istəmirəm, amma doğrudan bizim vaxtımızda belə zallar yox idi. Yəni, belə şəraitimiz yox idi, proyektorlarımız yox idi. Müəllimlərimiz gəlirdi, danışırdı, yəni, kim qulaq asırdı, nə bacarırdı. Özümüz qapı-qapı düşüb, şəxsən, mən öz təcrübəmi deyirəm, kimdən seçdiklərimi yox. Səfirlikləri, böyük təşkilatları, ilk ölkəmizə gələn, mən danışıram, 90-cı illəri deyidim, mənim tələbəsiliyim. Yəni, gözəl dövrdə əlinizdə yaxşı fürsətlər var, sadəcə yaxşı dəyərləndirin. Yəni, ikinci zəfət nə qədər istəsəz, geri qaytara bilməyəsiniz bu vaxtları. Yəni, oxumaq üçün də vaxt ayrıdır, işləmək üçün də vaxt ayrıdır. İşləyəndə oxumaq olmur. İşləyəndə müəyyən şeyləri təcrübədə öyrənmək olur, amma işləyəndə o qədər çox yaxşı, geniş oxumaq olmur. Mən biraz məlumat verəcəm. İlk görüşümüzdür. Yəni, ona görə müəyyən giriş məlumatları sizə verməliyəm. Özüm haqqında, gördüyüm işlər barəsində, şirkət haqqında çox vaxtınızı tutmayacaq bu. Sonra da bizim bugünkü günümüzün mövzusu API standartları haqqında məlumat verəcəm sizə. Mən ümid edirəm ki, görüşlərimiz davamlı olacaq. Çünki mən istəyirəm ən azından. Siz də istəsəz, və yoldaşlarınız da istəsə, bəyənsəz, təbii ki, maraqlı olsa, bir şey öyrəndiyinizi fərq eləsəz, buyurub, davamlı biz bunu təşkil eləyə bilərik, iştirak eləyə bilərsiniz. Heç bir təmənnamız yoxdur. Təmənnamız yeganə odur ki, ölkəmizin gələcəyi üçün yaxşı insanlar, bilikli, bacarıqlı, bugünkü problemləri dəyişə biləcək insanlar yetişdirək, yəni ortalığa çıxsın və inşallah ki, burada adamlar oturub. Mən American API haqqında, American Petroleum Institute haqqında və mövzu haqqında keçməmişdən qabaq sizə qısaca təmsil etdiyim şirkət haqqında məlumat vermək istəyirəm. TCS şirkəti 2007-ci ildən yaranıb, yerli şirkətdir və şirkətin yaradıcısı özüməm. Yəni, 2000 təcrübəm başlayır haradasa, 90 bilən çox az idi. İndi yəqin ki, burada dindirsək, hamı ingilis dilini bilir, aşağı yuxarı yox. Səfirləmizə hətta ingilis də təhsil alırsınız, yəqin ki. Amma bizim dövrümüzdə ingilis dilini bilən az idi, çox az idi və ingilis dilini bilən adamları çox yaxşı dəyərləndirirlər. Bizim ingilis dilini bilməyimiz o dövrdə, yəni yaxşı şanslar açdı bizə və 2000-ci illə, hətta 90-cı illərin, yəni 95-96-cı illə mən İlk tələbə olarkən işləməyə başladım, yəni təcrübəyə başladım, fəaliyyətə başladım. Müxtəlif şirkətlərdə işləmişəm, yəni BP, yəni bağlı olan şirkətlər Azərbaycanda, xaricdə, indi onları birazdan sizə məlumat verəcəm. Və 2007-ci ildə, yəni bu şirkətin, gördüyünüz TCS şirkətini, yəni bizim o vaxtı ideyamız Training Consulting Service şirkətimiz də neft-qaz sektorunda, ikinci sektorunda şirkətlər çox idi və təlim tədrisinə, inspeksiya xidmətləri ilə, mühəndislik xidmətləri ilə məşğul olan yerli şirkət yox idi. Yəni, 2007-ci ildə qədər belə bir şirkət yox idi. Və 2007-ci ildə ilk olaraq biz yaratdıq və 2014-15-ci illərdən sonra isə tam beynəlxalq səviyyədə, beynəlxalq çərçivədə fəaliyyət göstərməyə başladı bu şirkət. Yəni, fəaliyyət sahələrimiz iki istiqamətdə əsas fəaliyyət göstəririk. Bizdə təlim tədris xidmətləridir, daha çox sağlamlıq, əməyin təhlükəsizliyi
mühendislik, müxtəlif mexanika, elektrik. Bugün yəni beynəlxalq təşkilatlarda, şirkətlərdə rast gələ biləcəyiniz yəni təlimlərin çoxsun biz keçiririk. Yəni bizim əsas müştərilərimiz birazdan görəsiz siyahısını müəyyən qədər sığışdırmağa çalışmışıq. Məsələn, BP və BP podratçı şirkətləri, Sokar və digər şirkətlərin işçilərinə təlimlər keçiririk. Və eyni zamanda mühəndislik xidmətləri var. Mühəndislik xidmətləri də yəni bizdə əsas işlərin görülməsi üçün ümumiyyətlə sənayedə əsas iki element önəmli daşıyır. Birinci insanlardır təbii ki. Çünki insanlar olmasa düzdür, hər nə qədər robotlaşma və digər texnologiyalar, innovasiyalar bunlar öz yerində. Amma nəticədə bizə mütləq savadlı, bilikli, iş bacaran, səriştəli insanlar lazımdır. Yəni, bir tərəfdən biz həmin insanların yetişdirilməsi, yəni sahibkarların olan işçiyə olan ehtiyacını, səriştəli işçilərə olan ehtiyaclarını qaz şirkəti, tikinti şirkətinə geçsək, yəni müasir, özünə hörmət eləyən normal şirkətlərə müraciət eləsəz, yəni gələcəkdə inşallah siz də işləyib görəcəksiniz. Görəsiniz ki, onlar müxtəlif növ avadanlıqlardan, müxtəlif növ texnoloji vasitələrdən istifadə edirlər. Yəni bu avadanlıqlarda ömürlük deyil, bu avadanlıqlar yoxlanmalıdır, bu avadanlıqlara qulluq olunmalıdır, xidmət göstərilməlidir ki, bizim ikinci sahəmiz də sırf bu işləri əhatə eləyir. Yəni həm insanlarla bağlı səriştəliyin artırılması, həm də avadanlıqların yoxlanması və avadanlıqların belə deyək, inspeksiya olunması, test, diaqnostika, sınaq işləri aparılması və onlara xidmətlərin göstərilməsidir. Bu son 15 il ərzində əsas Azərbaycanda Gürcüstan, Türkiyə, Qazaxıstan, Rusiya kimi ölkələrdə, hətta Türkmənistanda da bəzən olub, layihə əsasında işlərimiz olub. Əsas fəaliyyət sahəmiz Azərbaycandır. Və il ərzində təxminən 10 minə yaxın tələbələrimiz gəlir keçir. Bizdə qısa müddətdə olduğuna görə bu rəqəm sizə fantastik görünə bilər. Yəni bizdə kurslar olur 1 gün, 2 gün, 3 gün, 1 həftə, maksimum 2 həftəlik kurslardır. Yəni konkret sahəni əhatə edir. Məsələn, yük qaldırmadsa yük qaldırmadan danışır. Sətəm sahəsi desə, yəni sağlamlıq, əməyin təhlükəsizliyi, onunla konkret spesifik sahələr üzrə təlimlərdən gedir. 200-dən yuxarı adda təlimlərimiz var, müxtəlif yenə də fərqli sahələrdədir. Və bu işlər hamısı bizə bu təlimlər, yəni toplamda müxtəlif təlimlər və müxtəlif şirkətlərdən və fərdi şəkildə yanaşan, müraciət edən tələbələr toplamda bir yerdə ardasa 8-10 min civarında illik bizim müraciətlərimiz olur. Belə, fəaliyyətimiz akreditasiyalar. Müxtəlif beynəlxalq akreditasiyalar çərçivəsində fəaliyyət göstəririk. Burada əsas məsələ demək istədiyim odur ki, yerli şirkət olsaq da, hansısa kakras, yəni yeri gəlmişin standartlardan danışacağıq bu günləri, biz öz fəaliyyətimizi, istənilən yerli şirkət öz fəaliyyətini beynəlxalq səviyyəyə qaldıra bilər. Yəni bunun üçün beynəlxalq standartların, tələblərin, müvafiq beynəlxalq standartların, seçməlisiniz, müəyyənləşdirməlisiniz və həmin beynəlxalq standartların tələblərinə uyğun şəkildə tanınan, bilinən, hamı tərəfindən qəbul olunan akreditasiya orqanları tərəfindən yoxlamalardan keçməlisiniz ki, yəni biz bu standartların tələblərinə riayət edirik. Yəni bizdə də təlim sahələrinə görə sonra inspeksiya, yəni yoxlama sınaq sahələrinə görə bu akreditasiya tələbləri dəyişir. Çünki elə bir standart yoxdur ki, bütün sahələrə əhatə eləsin. Elə bir akreditasiya orqanı yoxdur ki, bütün sahələrə əhatə eləsin. Yəni, akreditasiya orqanları və standartlar müəyyən sahələri, spesifik sahələrə əhatə eləyir. Yəni, bu da bizim işimizi gərəyi, biz müxtəlif akreditasiya orqanları ilə fəaliyyət göstəririk. Burada AZAK, bizim yerli Azərbaycan akreditasiya mərkəzidir. Biz iki standart üzrə onlardan akreditasiyadan keçmişik və digərlərin bir-bir saymayacağım. Biz bugünkü mövzumuz onsuz ki, standartlardır və xüsusən API standartlarıdır. Ona görə bir-bir bunların haqqında dayanmayacağım. Yəni, gördüyünüz akreditasiyalar bizim bütün sahələri beynəlxalq aləmdə beynəlxalq tanınmasına köməklik göstərir. Yəni, verdiyimiz sertifikatlar eyni zamanda xaricdə işləməyə və yaxud da ölkəmizdə olan xarici təşkilatlarda işləməyə fürsət yaradır. İşlədiyimiz şirkətlər 300-dən yuxarı müştəri bazamız var. Yəni, bugün Turan Drilling
KCA, əvvəl KCA Doytağıdır, Halliburton və ən başda BP olmaqla Baker Hughes, Schlumberger və s. şirkətlər, yəni yerli və xarici şirkətlər bir yerdə ardasa 300-dən yuxarı şirkətlərlə ümumi əməkdaşlıq edirik. Yəni bu daimi belə deyək də, bəzilərlə daimi müqavilələr illik müqavilələr əsasında, bəziləri isə layihə əsasında, konkret sifarişlər əsasında ya təlim, tədris, ya mühəndislik xidmətləri göstərilir. Orada bizim bir videomuz olacaqdı. Yəni texniki imkanlarımızla yəni, o çox ona başqa bir vaxt baxaraq. Mən bunlar yəni sizə sadəcə bir-birimizi tanımağa mən çox istəyərdim bir-bir sizlə tanış olum. Sadəcə biz onu başlasaq düşünürəm ki bizim vaxtımız ancaq ona gedəcək. Və hamınızı görməyə sadəcə şadam. Onu xüsusi vurğulamaq, qeyd eləmək istəyərdim. Adım yoldaşınız qeyd elədi. Adım Anardır, Anar Məlikov, familiyam Məlikovdur. Və 2000 dediyim kimi 7-ci ildən bu şirkətdə rəhbəri ilə eyni zamanda həm Azərbaycanda və həm də İngiltərədə magistr təhsilimi almışam. Hal-hazırda da sizin aşağı yuxarı tələbə yoldaşınız sayılıram. Düzgün doktoranturamı burada oxuyuram. Və müxtəlif qurumların, müxtəlif beynəlxalq institutların üzvüyəm. Beynəlxalq Keyfiyyət Təşkil İnstitutunun fəxri üzvüyəm və s. IOS İnstitutunun və s. İnstitutların American Society of Quality sətən və keyfiyyət üzərinə əsas ixtisaslaşmışam. Və təxminən toplamda bir 25 ilə yaxın, artıq 25 ilə adlayır deyərdim, 95-dən saysaq, iş təcrübəm var. Və bu həm beynəlxalq, həm də yerli təcrübəyə əsaslanır. Burada təxminən 10 ili bunun xaricdədir, beynəlxalq təcrübədir, qalanı isə ölkəmizdədir. Belə. Bitmədi, yox. EPA standartları. Ümumiyyətlə, standartlarla bağlı biraz interaktiv istəyirəm, sizi də cəlb edeyim. Sizin də suallara cavabınız məni hansı formada mövzunu quracağıma və hansı mövzulara toxuna biləcəyimə imkan yaradacaq. Ona görə yəni çəkinməyin. Bu da nə dərs deyil, nə imtahan deyil. Sadəcə belə deyil də söhbət edir. Mən söhbət edirəm, siz qulaq asırsınız. İnşallah arada siz də danışarsınız, mən də qulaq asaram. Yaxşı, standartlar barəsində nə təfəkkürünüz, nə düşüncəniz, hansı məlumatlara sahibsiniz? Standartlar nədir sizcə? Öz sözlərinizlə kimsə standartları məsələn bir-iki cümlə ilə izah etmək istəsəydiniz, necə izah edərdiniz? Yəni, burada bir nəfərin cavab verməyi düz və yaxud da səhv anlayışı yoxdur. Yəni, hətta düz cavab olsa belə, səhv cavab olsa belə fərq etməz. Yəni, hamı fikrin sərbəst söyləyə bilər. Yəni, sıxılmağa ehtiyac yoxdur. Buyurun. Tamam. Çox sağ olun. Qəbul elədim cavabınızı. Başqa kimin nə fikri var? Buyurun. Tamam. Başqa? Başqa kim nə fikirləşir? Yəni öz fikirləriniz. Standart deyəndə ağlınıza nə gəlir? Yəni, niyə görə standartlar? Nəsələn, deyək ki, bir şirkətdə o qədər savadlı adamlar var ki, belə o adamlar istədiyi kimi öz işlərini görə bilməzlər ki. Məsələn, xarici şirkətlər var. Məsələn, xarici əcnəbi vətəndaşlar gəlirlər ölkəmizdə işləyirlər. Məsələn, onların biri gəlsin, desin, nə eləmək lazımdır, biz də onu yerinə yetirir. Niyə biz standartlarla işləmək məcburiyyətindəyik? Yəni, bu sizin cavablarınızı səhv çıxartmır. Yəni, sadəcə fərqli fikirlər almaq istəyirəm. Buyurun. İşin yerinə yetirilmə norması. Yaxşı. Başqa?
Kömək eləyində birazdan API-dan danışacaq. Buyurun. Elədir, amma yəni niyə standartlar? Yəni bu bəli, müəyyən tələbdir. Adından göründüyü kimi müəyyən tələbdir. Yəni müəyyən bir tələbdir ki, biz onu istifadə edirik müəyyən işləri görməkdə. Yəni normalda yəni deyək ki, bax siz bu biz burada 40 nəfərindən çox tələbə var da. Deyək ki, bax biz bir yerdə işləyirik və hamımız da diplomumuzu almışıq. Müəyyən işlərdə təcrübəmiz var. 10 nəfər nə bilim 5 nəfər, 8 nəfər, 7 nəfər hərə bir şöbədə departamentdə işləyir. Qruplar halında bir şirkətin elə bir şey əməkdaşlarıyıq burada biz. Yəni hamımız da savadlıyıq. Hamımız da deyək ki, burada oxumusunuz, qismət olsun, hamımız inşallah magistrında xaricdə oxuyub, nə bilim, doktorantura doktorumusunuz. Hər hərinizin təcrübəsi var və hamımızın öz fikri var. Bilirik ki, bu işin düz görmə qaydası budur. Yəni sizin də fikriniz var, sizin də fikriniz var. Amma bir tərəfdən də deyirlər ki, standartlar deyilən bir şey var. Niyə? Belədir, keyfiyyətli müəyyən parametrlər, yəni o fikirlər üz-düzdür, heç kim səhv demir bura. Yəni müəyyən parametrlər razıyam. Yəni ki, biz müəyyən parametrləri yaxşı nəticə əldə etmək üçün standartlardan keçirik. Tam məğzi var, onu almaq istəyirəm. Görüm, buyurun. Buyurun. Həkim Aroza razılaşın birinə və. Okey. Yaxşı, çox sağ ol. Buyur, sizə deyim fikrinizi. Yaxşı, razıyam. Çox sağ olun. Başqa fikir olan var mı? Bəli. Okey. Çox sağ olun. Siz də bir daha. Yaxşı. Başqa yoxdur fikir olan? Deyilənlər, fikirlərin hamısı özlüyündə düzdür. Yəni, mən bunları toparlayaq bir yerə. Yəni, əlin ayağın yığa, hamımızın fikirləri düzdür. Yəni, sadəcə fərqli baxış açılarından baxırsınız, fərqli rakuslardan baxırsınız məsələyə. Baxın, psixologiyada belə bir şey var. İnsanlar, insanların bir yerə gətirən və yaxud da bir ünsiyyətə keyfiyyətli olmasına gətirib çıxardan onların uyğunlaşa bilməsidir. Sizi bu günləri burada uyğunlaşdıran nədir belə götürəndə? Eyni mövzuya qulaq asmaq istəyirsiniz, düzdür mü? Amma eyni mövzuya qulaq asmaq istəyir, amma eyni mövzu barəsində məlumat almaq istəyir. Yəni, bu uyğunlaşmaqdır. Bizneslərdə insanlardan ibarətdir, insanların təşkillədiyi bir şeydir. Standartlar bizneslərin ticarət əlaqələrinin uzlaşması səbəbindən yaranır. Dedikləriniz yerindədir. Onlara heç bir etirazımız yoxdur. Biznes təşkilatların, şirkətlərin bir-birinə uzlaşması və bir-birinə qəbul etməsi. Yəni, hamının eyni yoldan getməyi. Baxın, səhər-səhər evimizdən çıxıb yolla gedəndə, yəni biz başdakı, yəni qarşı tərəfə getməkdən ötürü, deyək ki, mən arxadan da keçib masaların arası ilə gedirəm. Burada yəni saysaq bəlkə bir 100-ə yaxın yol tapmaq olar da yəni ora getməyə. Belə-belə də gedərsən, oradan belə də gedərsən, yəni çox yol tapa bilərik. Yəni hamımız fərqli bir yol deyə bilərik. Sadə bir misal, yəni buradan ora gedəcəyik. Amma hamımız razılaşsaq ki, buradan ora getməkdən ötürü, gəlin bir yoldan istifadə edək, ortaq bir yoldan, hamımızın yola. Yəni, yol buradan olsun.
Yəni bizim bu tərəfdən, yolun bu tərəfindən, digər tərəfinə keçməkdən ötürü yolumuz bir istiqamətdə olsun. Və biz hamımız razılaşandan sonra artıq bizim üçün bu mövzuda heç bir sual qalmayacaq. Keyfiyyət standartları dediyiniz kimi yüksək səviyyədə qarşılanacaq və yaxşı nəticələr əldə edəcəyik. Çox müsbət xeyirləri var. Ticarət əlaqələri genişlənəcək. Yəni, mən açmışam, düzəldirəm. Ola bilər ki, mənim düzəltdiyim məhsul hansısa ölkənin keyfiyyət standartlarına və yaxud da hansısa təşkilatın birbaşa konkret standartlarına cavab vermir və yaxud da tələblərinə cavab vermir. Tələblər subyektiv ola bilməz. Tələblərin obyektiv olması üçün bizə standartlar lazımdır. Yoxsa gedəsiniz filan şirkətə, mən ad deməyəcəm, misal üçün, gedəsiniz X şirkətinə, deyəsiniz ki, mən filan məhsulu istehsal edirəm. Baxacaq, yox, mənim xoşuma gəlmir. Bu necədir? Bu nə fikirdir? Nə cür fikirdir? Bunu obyektiv fikir demək olar. Xeyr, nəyə əsasən? Rəngi xoşuma gəlmir. Harda yazılıb ki, bu rəngi qırmızı olmalıdır və yaxud da ağ olmalıdır? Bunun materialı xoşuma gəlmir. Harda yazılıb ki, bu materialı taxta olmalıdır, yoxsa dəmir olmalıdır? Ya bu yoxdur belə bir standart. Belə fikirlər hal-hazırda sənaye mühitində biz bir dəqiqə şirkətlərdən qarşılaşırıq. Yəni bəzi vəzifələrdə oturan yoldaşlar, məsələn, gedirsən, qəbul etmir hansısa bir məhsulu, hansısa bir xidməti və əsas da göstərmir. Belə olan halda biz haqlı olaraq, məsələn, deyək ki, həmin şirkətə müraciət edirik. Yəni hansı əsasla? Çünki bizə əsas lazım. Bizə fərdin şəxsi fikri maraqlı deyil. Yəni artıq bəlli bir nöqtədən sonra fərdi, belə deyək, şəxsi fikirlər, subyektiv fikirlər böyük faizlə, böyük hissədə, yəni sıradan çıxmağa başlayır. Yəni ola bilər ki, bir təşkilatda hamı savadlı olsun, hamının yüksək təhsili olsun, hamı xaricdə oxusun, hamı yaxşı şeylər bilsin. Sadəcə bizim məsələlərə, işin görülməsinə, metodikalara yanaşmamız fərqli olacaq. Adi iki üstə gəlişi bərabərdir, dörd eləyir. Amma bir üstə gəl üç də bərabərdir, dörd eləyir. 2,5 üstə gəl, 1,5 o da dörd eləyir. Yəni siz əgər dördü almaq istəyirsiniz, çox yol tapa bilərsiniz dördü almaqdan ötürü. Çox riyazi həllərindən gəlib dördə çıxa bilərsiniz. Amma qarşıdakı tərəfin istəyi olurmu? Yəni sırf bundan ötürü ticarət əlaqələrinin formalaşması, yanaşması nöqteyi nəzərindən dünyada müxtəlif standartlar yaranmışdır. Yəni bu təsadüf edir. Ta ki, bəlkə də insanın yarandığı vaxtdan var belə şeylər, belə standartlar. Hətta bugün bizə istər qanunvericilik özü müəyyən formada bir standartlaşma formasıdır. Yəni insanlar hər öz bildiyin, düz bildiyi ilə yaşasa xaos olar. Yəni çıxın təsəvvürlüyün yol hərəkəti qaydaları yoxdur. Yəni onsuz problem yaşayırıq. Təsəvvürlüyün bir də onlar da yoxdur. Yəni görün nə vəziyyət yaranır. Yəni hüquqi digər məsələn cinayət məcəlləsi və yaxud da əmək məcəlləsi, texniki təhlükəsizlik haqqında qanun, nə bilim, müxtəlif qanunlarımız var ki, sırf bizim sahələrə, yəni sənaye sahələrinə şamil olunur. Yəni texniki təhlükəsizlik haqqında qanun, yəni böyük bir balaca bir qanundur, amma böyük bir içində şeylər var, dərya yatır. Yəni oradakı avadanlıqlar, oradakı tələblər, kimyəvi maddələr, ondan sonra onların siyahısı, hansı ilə bağlı hansı tələblər var, hansı avadanlıq neçə ildən biri yoxlanmalıdır, hansı müddətdən bir baxımdan keçməlidir, hamısı tələblər qoyulub. Niyə? Çünki olmasaydı biz özümüz bildiyimiz kimi biri heç yoxlamayacaqdı, biri ildə bir dəfə yoxlayacaqdı, biri başı 6 aydan biri yoxlayacaqdı, biri deyəcəkdi ki, mən düşünürəm ki, lazımdır, istifadə elə hardasındasındır, tulla təzəsini al. Yəni bütün bu proseslər iqtisadiyyatı zəiflədən proseslərdir. Yəni hərə öz bildiyin eləsə nəticə görünməz bir hala gəlib çıxır. Yəni biz nəticəni görə bilmərik. Çünki bir var, siz avtomobillə, saz vəziyyətdə bir avtomobillə A nöqtəsindən B nöqtəsinə hərəkət edirsiniz və bütün ehtimallar onu göstərir ki, siz bütün normal şəraitdə, normal hesablamalarda A nöqtəsindən B nöqtəsinə gedib çıxacaqsınız və bütün qaydalara riayət etmək şərtilə. Amma avtomobilin saz vəziyyətdə olmağından əmin deyirik, bilmirik. Benzini var yoxdur, onu da bilmirik. Qaydalar nədir, sürət limiti nədir, avtomobil nə qədər getsə, hansı sürətlə getsə, nə qədər gedər, onu da bilmirik.
Yəni bu bizi A nöqtəsindən B nöqtəsinə aparıb çıxartmağı qeyri-mümkün görsənə bilər. Yəni bunun üçün ta əsrlərdir insanlar belə deyək, müxtəlif işlərdə, müxtəlif qruplarda ticarət əlaqələrini genişləndirmək üçün ölkələr ticarət əlaqələri qurmaq üçün müəyyən standartlar fikirləşib çıxardıblar ortalığa. Yəni bu yavaş-yavaş sonralar inkişaf etmiş ölkələr formatında daha da irəliyə getməyə başladı. Məsələn, düzdür, biz Azərbaycanda Azərbaycanı dünyanın ilk neft ölkəsi kimi tanıdırıq. Biz özümüzü yəni o cür qələmə veririk ki, yəqin ki, bilirsiniz də, ilk buruq nə vaxt qazılıb. Bəli, 1848-də sərəfləmizə təsadüf edir. Amma Amerikada deyirlər ki, biz daha ondan da qabaq qazmışıq. Amma bizə belə deyiblər. Bizə belə deyiblər ki, ilk dəfə bizdə qazılıb. Amma bizdə neftlə bağlı hər hansısa bir standart varmı? Yoxdur. Qoslar olub, məsələn, zamanında. Nəticəsi də, yəni, Qara Şəhər və Bibibətdəki neft salalarını görmüşsünüz hamınız. Yəni, son illərdə təmizləndi. Yəni, yadınızda o gəlir, yoxsa görməmsiniz. Diqqət eləməmsiniz ola bilər, bəlkə də eləmsiniz. Yəni, bütün bu məsələlər onun nəyin nəticəsidir? Yəni, nə qədər uzun işləmək önəmli deyil, nə qədər qayda qanunla və düzgün işləmək önəmlidir. Yəni, ona görə də bu standartlaşma təşkilatları da yəni, formalaşıb, demək olar ki, 19-cu əsrdən daha çox. Bunlara, məsələn, ISO standartları, ISO beynəlxalq standartlarıdır, yəni heç bir ölkəyə aidiyyatı yoxdur. Düzdür, İsveçrədə ilk dəfə təsis olunub, 2-ci Dünya müharibəsindən qabaq, amma işləyə bilməyib 2-ci Dünya müharibəsi olduğuna görə, sonra 2-ci Dünya müharibəsindən sonra 47-ci ildə təzədən fəaliyyətə başlayıb, yəni rəsmi olaraq fəaliyyətə başlayıb. Ondan daha qabaq, hətta 1-ci Dünya müharibəsinin vaxtlarında, haradasa 1920-lərdə API başlayır təxminən. Birazdan tarixi rəqəmlərə filan toxunacaq. Və burada AWS var, Azmesi var və müxtəlif standartlaşma təşkilatları var. Ümumiyyətlə, qeyd eləmək, yazmaq üçün dinləm, oradan görsənəcək, yoxsa yazmaq, yoxsa var burada. Hə, Plamaster olsaydı yazardım, bir şeylər qeyd eləmək istəyirəm. Eyb yoxdur, yoxdursa qoyalsın. Demək, standartlaşma təşkilatları, ümumiyyətlə, standartlaşma prosesi dünyada bir neçə formada gedir. Var standartlaşma təşkilatları, daha sonra gəlir həmin standartların icrası yerinə yetirən, sertifikatlaşdıran təşkilatlar. Çox sağ ol. Buradan çətin bundan görək. Ebi yoxdur, qoy qalsın. Narahat olun, qoy qalsın. Hə, orada... Çox sağ ol. Hə, whiteboard. Təşkilatlarıdır bunlar. Bunlar heç kimdən asılı olmayan təşkilatlardır. Yəni, mənim, sizin, hansısa bir şəxsin marağında olan bir təşkilatlar olmurlar. Çünki şəxs varsa artıq obyektivliyi pozulacaq, ya artıq bütövlüyü pozulacaq, integriti deyirik biz ona. İnteqriti pozulacaq, yəni şəxsi mənafiələr, maraqlar toqquşması, conflict of interest məsələləri girəcək ortalığa. Yəni ona görə adətən standartlaşma təşkilatları, qeyri-hökumət təşkilatları və cəmiyyətlər formasında belə deyək, iştirak edir, formalaşır. Daha sonra isə gəlir, normalda bəzi ölkələrdə akreditasiya qurumları gəlir. Yəni, sabah siz hansısa bir şirkətdə fəaliyyət göstərsəz, hansısa bir standartı tətbiq etmək istəsəz və həmin standartlar üzrə sertifikat almaq istəsəz, yəni ardıcıl proseslər təxminən belə olacaq, aşağı-yuxarı belə olacaq. Standartlaşma təşkilatları, sonra gəlir akreditasiyalar. Bəzi yerlərdə isə sonra gəlir artıq sertifikatlaşma təşkilatları.
sertifikat. Bu təşkilatlar böyük, məsələn ISO-da bu təxminən belə işləyir. ISO standartlarında standartları gəlir, ISO standartları tətbiq eləyir. Yəni belə deyək, hazırlayır, işləyir. Və sonra gəlir akreditasiya orqanları. Akreditasiya orqanları standartlar hazırlamırlar, nə də sertifikat təqdim etmirlər. Onların işləri, akreditasiya orqanlarının işləri sertifikat verən orqanları nəzarətdə saxlamaqdır. Yəni heç bir sertifikat təşkilatı sertifikatlaşma təşkilatı gəlir, məsələn, mən bu günləri yoldaşın şirkəti var, hə, mən də sizi tanıyıram, bizdə kimi. Gəl, bu sertifikat dostumda tanışımdır. Yox, belə işləmir. Sertifikatlaşma təşkilatı, hansısa bir təşkilatı, müəssisəni sertifikat vermək üçün o bağlanır akreditasiya orqanına. Yəni, burada mütləq maraqlar toquşması olmamalıdır. Yəni, heç bir maraqdan, belə deyək, maraq daxilində iş prinsipi daşımır. Çünki standartı biz ona görə tətbiq edirik ki, biz şəffaflıq əldə eləyək, nəticə əldə eləyək, keyfiyyət əldə eləyək, yaxşı iqtisadi əlaqələr quraq. Əgər dünya standartlaşma təşkilatlarında bu şəffaflıq yerində deyilsə, bu iş pozulur. Bu iş kökündən artıq şey yaramır. Sonra isə gəlir biz sertifikatlaşma təşkilatları. Sertifikatlaşma təşkilatları isə adətən o təşkilatlardır ki, gəlirlər müəssisələri yoxlayırlar. Əgər onların işi hansısa müvafiq standartın tələbinə uyğundursa, həmin standartın tələbinə uyğun olaraq sertifikatlar verirlər. Bu məhsula görə də ola bilər, idarəetmə sistemlərinin sertifikatlaşması da ola bilər, təhlükəsizliyi ilə bağlı da ola bilər. Yəni burada ola bilərlər çoxdur həddindən artıq. Yəni biz danışırıq müvafiq iş prosesindən. Əgər siz hansısa zavodda hansısa bir məhsulu istifadə edirsinizsə, ona müvafiq standartlar olacaq və həmin standartın tələbləri olacaq ki, siz həmin standartları tətbiq edə bilərsiniz. Və müraciət etdiyiniz sertifikatlaşma orqanlarına isə onların hansı akreditasiya orqanından təsdiq almalarından əmin olmalısınız. Çünki biz hər yoldan keçən, belə deyə, hər şəxs durub şirkət açıb sertifikat dağıda bilməz, sertifikat paylaya bilməz. Onun üçün onlar hansısa bir başqa bir təşkilatdan sertifikatlaşma keçməlidirlər. API-də isə bu biraz fərqlidir. API standartları, API standartları da özü yaradır. API standartlarının akreditasiyası və sertifikatlaşmasının hamısını özü aparır. Yəni, heç bir digər vasitələrdən istifadə etmir. Və dünyada müxtəlif API üzvü olan təşkilatlar var. Yəni, API standartları müxtəlif, belə deyək, təşkilatların birlikdə fəaliyyətindən yaranmış bir qurumdur. Yəni, ona görə də gördüyünüz təşkilatlar hamısı upstream, yəni belə deyək, yuxarı axın, yəni neftin qazılma, çıxarılma sına əlaqəli olanlar. Sonra gəlir midstream, yəni burada boru xətləri, nəqliyyat. Sonra gəlir downstream. Downstream isə əsasən zavodlar, istehsal, məsələn, neft ayırma zavodu downstream gedir. Yəni, aşağı axında olan fəaliyyət sahələri. Və isə servis və supply şirkətləri, hansı ki, təhcizatla məşğullar, hansı ki, xidmət göstərirlər. Yəni, onlar da əsasən, yəni, hər sahə üzrə, fikir verirsiniz, aşağıda onların şirkətləri var ki, yuxarıda, daha yuxarıda dayananlar Chevron, BP, ExxonMobil, məsələn, Total, Equinor və s. kimi böyük neft qaz şirkətləri, yəni bu standartların yaranmağında maraqlı olublar və müxtəlif axınlar üzrə həmin standartların formalaşması öz əksini tapıb. Dünyanın müxtəlif ölkələrində bu standartlar tətbiq olunur, yəni istehsal sahələrində. Həddindən çox standartlar, qanunvericilik, elə Amerikanın özündə qanunvericilik tələblərində API standartlarına istinad olunur. Məsələn, texniki göstəricilər və OSHA-nın özündə, OSHA yeri gəlmişkən, Amerikanın sağlamlıq və əməyin təhlükəsizliyi üzrə bir standartlaşma, o da öz-özlüyündə bir ayrı qurumdur və sağlamlıq və iş yerində, belə deyə, əməyin təhlükəsizliyi və təşkili məsələləri ilə bağlı nəzarət edən bir qurumdur. Və OSHA kimi təşkilatlar
həddindən artıq çox sayda API standartlarına müraciət edirlər. Yəni burada həm dünyəvi üzrə göstəricilər var. Həvəssiz olsa, yəni maraqlı olsa məlumat şəkillərini çəkə bilərsiniz. Yəni belə problem deyil. Telefondan istifadə edib çəkə bilərsiniz şəkillərini. Statistik məlumatlara görə deyirəm. Və burada da təxminən 50 mindən yuxarı məhsulun sertifikatlaşması. Yəni üst-üstə götürəndə API-da 800-dən artıq standart monoqram və istinad sənədləri çıxarılıb ki, bu vaxta qədər bunlar da 50 mindən artıq məhsula təxminən şamil olunur. API özü akkreditasiya olunmuş bir təşkilatdır. Yəni API hansısa başqa bir qurum tərəfindən akkreditasiya olunub. API yəni sadəcə özündən ibarət deyil. API akkreditasiya edən təşkilat ANSI Accreditation, yəni burada gedir National Standard, American National Standards Institute. Yəni Amerika Milli Standartlaşma İnstitutu. Bizdə Azərbaycanda da var. O gün olsun bizim Azərbaycan Standartları İnstitutu da Azstand adı ilə son 2-3 il ərzində yeni formatda fəaliyyət göstərir. Onlar da Azstand da birazdan, yəni slaydların birində görəsiz, diqqət eləyərsiz. Azstand da təxminən aşağı yuxarı API standartlarına istinadlar verir. Yəni onlara birazdan baxacağıq. Yəni ANSI standartlar, yəni bu institut artıq belə deyək, akkreditasiya ilə məşğulu və API standartlarının tətbiq olunması üzrə API-nin akkreditasiyasını təşkil edir. Burada da əsas məsələ akkreditasiyada dürüstlük, yəni balansın sağlanması, bütövlük kimi məsələlər çox önəm daşıyır və istifadə olunan prosedurların, standartların və müxtəlif proqramlar üzrə aparılan nəzarət yoxlamalarının nəzarətdə, ümumi nəzarətdə saxlanması. Yəni API-nin işinin ümumi nəzarəti ANSI tərəfindən aparılır. Yəni API öz-özlüyündə də nəzarətsiz deyil. Yəni standartlaşma qurumu olsa da nəzarətsiz deyil. API-nin tarixçəsinə baxanda API əslində 1919-cu ildə yaranıb, 20-lərdə təxminən təsadüf eləyir. Və burada da Standard Oil təşkilatı var idi Amerikada o vaxtlar, 19-cu əsrlərin, 20-ci əsrin əvvəllərində. Standard Oil, yəni o vaxtda Amerikanın ən böyük neft şirkəti idi. Və Standard Oil-ın belə deyə də bazasında təxminən, Standard Oil dağılır o vaxtlarda, Standard Oil-ın bazasında API yaranır. Və API-nin bu dövrlərdə, yəni fəaliyyətə standartlaşmaya başlaması artıq 1911-də dağılmadı, 1919-da isə yaranmasıdır. Və burada standartların fəaliyyətə başlaması, standartların işləməsi təsadüf eləyir artıq 20-lərdən sonraya. Çünki qurum yaranan kimi standartları belə deyə buraxmadılar. Çünki o dövrlərdə Amerika artıq yanacaq istehsal etməyə və neft çıxarmağa sahəsində müəyyən qədər irəliyə getmişdi və o dövrlərdə Birinci Dünya Müharibəsindən belə deyə də təzə-təzə belə deyə oyam özlərinə gəlməyə yavaş-yavaş başlayırdılar. Birinci Dünya Müharibəsi vaxtı idi. Daha doğrusu təzə keçmişdi və o dövrlər eyni zamanda API standartlarının yaranması ilə və API standartlarının formalaşması dövrü ilə. Çünki artıq dünyanın müəyyən belə deyə də müəyyən nizama gətirmək. İnkişaf etmiş ölkələr təkcə iqtisadi gücləri ilə, pul vahidləri ilə deyil, hətta bütün sahələrdə liderlik edirlər. Yəni bu gün baxın, neft deyirik bizdə çıxıb, amma bizdə neftlə bağlı bir dənə standartımız yoxdur. Amma Amerikada sübutu var, tarixi var, institutu var və göz qabağında bu günlər bizim özümüzün də neft sənayemizin istifadə etdiyi API standartları var. Mal məhsul istifadə, istehsal edirik API standartlarına görə. Neft qaz hasilatı ilə məşğul olan təşkilatlar istehsal və proseslərinin, təşkilatlarının idarə etmə sistemlərinin idarə olunması hamısı API standartları ilə gedir. Əsas neft qaz sahəsində şamil olunur. Amma yəni neft qaz sahəsində faktiki olaraq
API qədər standartları olan ikinci təşkilat yoxdur. Var təşkilatlar, amma bu qədər olanı yoxdur. Yəni, var azmirlər var, məsələn, müxtəlif istehsal sahələri üzrə. Məsələn, ISO-nun özünün 29.990 standartı var ki, neft-qaz təşkilatlarının müəssisələrini idarə etməsindən tələbləri müəyyən edir öz özlüyündə. Yəni, burada biraz fərqlər var. Yəni, burada biraz istehsal, sonra hansı standartların tələbləri var, hansı standartlar tövsiyə xarakterlidir. Ola bilər ki, standartın tətbiq olunması vacib deyil. Sadəcə formatda yazılıb, standart nömrəsi verilib və sadəcə bizə deyir ki, bu guidance-dan və yaxud da bu göstəricilərdən, bu istinadlara əsaslanıb işləyə bilərsiniz, öz işinizi apara bilərsiniz. Yalnız sertifikatlaşma tələbatı yoxdur. Ümumiyyətlə, standartlar iki cür olur əsasən. Sertifikatlaşa bilən standartlar olur, sertifikatlaşma tələbi olan standartlar olur. Bir də sertifikatlaşma tələbi olmayan standartlar olur. Məsələn, API-da Q1, Q2 standartları, eşitmişsiniz ümumiyyətlə API ilə bağlı hansısa standartları? Bəli. O API başqadır əslində. API standart kimi deyirsə, orada nömrəsi filan yadınızda deyir təxminən, hansı? 86 filan var idi, hə. Yox, standartın nömrə olaraq, standartın API neçə... Yox, ümumiyyətlə, əgər API yazılırsa, orada referens nömrə olmalıdır. API sözünün qabağında standartın nömrəsi olmalıdır. İstər ola bilər ki, API ST olsun, API standardı olsun. İndi birazdan baxacaq bunlara. API standardı olsun. Ola bilər API SP olsun, specification olsun. Spesifikasiya sadəcə tələbdir, standart deyil. Ola bilər ki, RT olsun. Məsələn, recommended practice, RP olsun. Recommended practice. Yəni, məsləhət görülür, tövsiyə olunur ki, bu qaydada görülsün. Başqa metod, daha yaxşı metodunuz varsa, özünüz bilərsiniz. Belə, təxminən belə bir şeydir. Yəni, orada da API RP-dir, API SP-dir, API ST-dir və bağında hansı nömrədir, o olmalıdır. Və birazdan onların yerini göstərəcəm. Bilmirəm, API-nin ümumiyyətlə saytına girməmsiniz kimsə nə baxsa. Yəni, maraqlı olacaq. Yəni, birazdan API-nin saytında standartlar, onların monoqramlar, onları necə tapmaq olar, hansı-hansı mənaları eləyir, birazdan baxacaq onlara. Yəni, əslində, bu müqəddimə xarakterli məlumatlardır. Çünki siz tələbəsiz deyə, yəni, belə şey çıxmasın da, yəni, təcrübə sahəsi, ümumiyyətlə, şirkətlərdə filan, artıq bu şeylərə o qədər alışmamışsınız. Yəni, şirkətdə işləyən, adam müəyyən vaxtdan sonra hansısa müəssisədə işləyəndə, gündəlik həyatın tələbinə çevrilir də, artıq hansısa standartlarla işləmək, standartlar nədir filandır. Ona görə bizim dərs formatımızda da bu o qədər çox geniş qoyulmadığına görə, mənim bildiyim qədərilə, yəni bizim təhsil sistemində də biraz yanaşma fərqlidir. Daha çox bizdə elm yönümlüdür. Yəni müasir səhv eləmirəmsə, əgər səhv eləyirəmsə, sizdə fərqlidirsə düzəldin. Yəni daha çox elm yönümlüdür bizdə. Daha çox məsələn fizika, daha çox nə bilim kimya, daha çox bu istiqamətlidir. Yəni ümumi iş görülmə metodikalı, mexanizmli deyil əslində. Yəni iqtisadiyyatın tələbləri, yəni səndə bütün ingredientlər var, amma sən yemək bişirməyi bilmirsən. Təxminən belə bir şeydir. Hər şeyi öyrədirlər, amma bir dənə gəlib onu nəticəyə çatdırmağı, prosesləri düzməyi, oraların praktikası, təcrübəsi onları vermirlər. Yəni, burada da bayaq qeyd etdiyimiz kimi upstream, downstream, midstream istiqamətində və ümumilikdə 700 göstərir, amma bu 2020-ci ilin məlumatıdır. Hal-hazır ki, məlumatda bizdə 2000, təxminən 2021-ci ilin son məlumatı 800-dən artıq standartlar var. Yavaş-yavaş, gedirlər. Bunlar hamısı gördüyünüz məlumatlar standartların formalaşması haqqında biz qeyd edirik burada. Yəni, burada əsas razılaşma yolu ilə elmi araşdırma
nöqteyi nəzərindən, elmi araşdırma yolu ilə aparıla bilir. Və müxtəlif könüllülərin, müxtəlif qeyri-hükumət təşkilatlarının, hətta dövlətlərin, müxtəlif sənaye qurumlarının sərmayesi nəticəsində bu standartlar formalaşır. Yəni, burada sərmaye deyəndə təkcə pul nəzərdə tutulmur. Onların vaxtı, onların verdiyi, qoyduqları bütün cəhdləri, bütün verdikləri məlumatlar. Məsələn, bəzi standartlar var ki, sırf konkret bir məhsulun istehsalı ilə bağlıdır və uzun illərdə həmin məhsulun istehsalı ilə yalnız o şirkət məşğul olub. Həmin standartın yaranmasında aparıcı rolu həmin şirkət oynayır. Yəni, API-da məsələn, bütün standartlar və sənayenin bütün sahələri üzrə hazır adamlar oturmayıblar. Yəni, onlar hər bir standartın formalaşması üçün standartlar birinci bölünür kateqoriyalara. Yəni, idarə etmə standartları var, neft məhsullarının istehsalı ilə bağlı standartlar var, sonra neft avadanlıqları, o özü də bir neçə yerə bölünür. Məsələn, siirtmələrdir, borulardır, bütün neftlə bağlı olan, neft qazla bağlı olan avadanlıq və məhsul istehsalı üzrə standartları kateqoriyalaşdırırlar ki, onlardan da bəziləri idarə etməni, bəziləri isə məhsul və xidməti özündə əksilətdirir. Yəni, burada API-da hazır adamlar, yəni hazır standartlar yazılıb və yaxud da formalaşır. Bu, formalaşır sənaye təcrübəsi əsasında. Uzun illərdir o sahədə, o işdə kimin təcrübəsi daha çoxdursa, həmin təşkilatları standartın formalaşmasına cəlb edirlər. Məsələn, BP-ni cəlb edirlər həmin təşkilatda. Hansısa bir metodikanı BP kəşf edib, təşkil edib, təcrübədən keçirdib, artıq API ilə birgə müəyyən komitə formalaşdırılır, komissiya formalaşdırılır, qurum formalaşdırılır. Həmin standartla bağlı işçi qrup yaradılır. Və həmin standartı artıq başlayırlar API standart formatına uyğun şəkildə ardıcıllıqla onu yaratmağa. Ki, artıq, yəni, deyək, məsələn, bizim işlədiyimiz bir təşkilat var Amerikada, Gauge Training adlanır. Yəni, əsas borular üzərində olan yivlər var, məsələn, qazma borularının yivləri. Əsas qazma borularının yivlərinin ölçüləri ilə məşğuldur. İllərdə adamlar bu işlə məşğuldurlar. Və API-in o üzrə, Threads Inspection-la bağlı olan standartı ki var, onun yaranmasının əsas aparıcı təşkilatı olar olublar. Çünki həm təlimin onlar keçirlər, dünyada onlardan başqa işi görən yoxdur. Həm də o həmin o yivlərin, həmin o rezbaların belə deyək, daha çox istifadə etdiyimiz sözləri qeyd edirəm, bəzən görsüz fərqli olur. O həmin o standartın yaranmasına onlar əsas aparıcı rol oynayıblar. Yəni ona görə bu qurumların, qeyri-dövlət təşkilatlarının, məsələn, BP-də, Chevron-du və digər Schlumberger olsun, Baker Hughes olsun, yəni məsələn, Baker Hughes özü avadanlıqları, Wireline-dan sonra başqa sahələrindən özlərinin avadanlıqları var. Özlərinin texnologiyaları var ki, hansı ki, məsələn, qazma prosesində, yoxlama prosesində, simetləmə prosesində həmin avadanlıqlardan yeni texnologiyadan fikirləşir ki, bunu bu cür eləsək daha yaxşı olar. Və avadanlıq çıxır, texnologiya çıxır, onun standartı hələ yoxdur axı. Birinci ideya formalaşır, dizayn olunub və artıq buna bir standart halına gətirmək lazımdır ki, bu avadanlıq dünyada harda necə istifadə oluna bilər. Və həmin təşkilatlar bu proseslərə cəlb olunur və aktiv şəkildə iştirak edirlər və nəticədə bizim istifadə etdiyimiz API standartları yaranır. Burada artıq gördüyünüz kimi industry expert, yəni sənaye ekspertləri cəlb olunur. Adamlar, məsələn, var ki, 20 yaşından sənayedə işləyir. Sənaye üzrə ekspertdir. Yəni, adamın 70 yaşı var. Yəni, o tip adamlar gəzən ensiklopediyadır da, belə deyək, gəzən təcrübədir. Yəni, API o cür adamları üzr kimi qəbul edir. Məsələn, dünya üzrə bəzi standartlar var ki, məsələn, API kübür-kürkü standartı idarə etmə sahəsi, neft-qaz müəssisələrinin hasılatı ilə və xidməti ilə məşğul olan müəssisələrin standartıdır. Və həmin müəssisələrdə dünya üzrə onların təlimçiləri var. Məsələn, dünya üzrə 43 nəfər yalnız o təlimləri keçə bilən adamlar var. Yəni, API kübür-kürkü standartını təlim edən 43 nəfər adam var. Yəni, biri burada da 42-si bilmirəm, vardadır. Və
Belə, API standartlaşma prosesi, yəni bir gecədə yaranmır, yəni bir gündə yaranmır. Bu müəyyən bir prosesdir. Komitə işə başlayır. İlkin məlumatlar toplanır. Burada qeyd edilir. Bizdə ingilis dilində biz ona daha çox draft deyirik. Draft sözü istifadə olunur. Yəni belə deyək də, hələ xam versiyası. Amerikanlar ona balot deyir niyəsə görə. Yəni nəticədə ilk versiyalar yaranır. Yəni nümunə versiyaları yaranır və nümunələr ekspertlər arasında paylanır. Yəni API-nin üzvü olan ekspert qruplar arasında, əlavə ekspert qruplar arasında, istifadəçi və yaxud da həmin xidmətə əlaqəsi olan təşkilatlar arasında yayılır və onlar öz rəylərini bildirirlər. Yəni ilkin versiyadan sonra hər bir təşkilat, hələ ki standart tam təsdiqlənib qəbul olunmamış ilkin versiyalar, rəylər verir. Və həmin rəylər toparlanır öz aramız, belə deyək, bir yerə. Əgər uyğundursa, yəni belə deyək, yenə də komissiya baxış keçirdir, yəni orada bir nəfər təbii ki deyil, orada onlarla adam iştirak edir. Rəy vermə və əsas belə deyim, istinadlar və sübutlar, dəlillər əsasında həmin belə deyək, baxışlar qəbul olunur və standart növbəti yeni versiyası, yəni draft, yəni yeni versiyası təsdiqlənir və son mərhələyə gəlib çıxır ki, yəni son mərhələdə API-nin komitəsi, standartlaşma komitəsi standartı təsdiq eləyir və standart istifadəyə buraxılır. Yəni standartlar heç vaxt bir dəfə buraxılıb olduğu kimi 10 illərindən qalmır. Verilən rəylər əsasında istifadə zamanı çıxan problemlər və yenə də ekspert rəyləri əsasında standartlar yenilənə bilər. Yəni bu asılıdır. Standart hansı təşkilatlar istifadə edir, yeni texnologiya ola bilər dəyişir və yaxud da iş şəraiti dəyişir. Ola bilər ki, standartın tələbi sənayedə, praktikada özünü tam doğrultmur hansısa hissələrdə, elementlərdə. Yəni, standart dediyimiz düzəlibsə 100% idealdır və hər yerdə işləyəcək deyə bir şey yoxdur. Yəni, maksimum, belə deyək, ideala yaxın bir şey hazırlanır həmişə. Amma heç vaxt da ideal olmur. Və bu zamanla işləndiyicə şərait dəyişir çünki. Çünki biz standart çıxan vaxtı biz onu tətbiq edirik, amma mümkündür tam o vaxtı bizim tələblərimizi ödəyir. Amma yeni texnologiya, yeni avadanlıqlar, yeni praktikalar tətbiq olunduqdan baxırıq ki, standartın tələbləri yaxud da standartın bəndləri öz aktuallığını itirir artıq. Və itirdiyi zaman isə artıq ekspert rəyləri onları bildirməyə başlayır, geri bildirimlər başlayır. Yəni, API artıq geri bildirimlər alır və deyir ki, bu bəndlər artıq aktual deyil və yaxud da bu tələblər artıq aktual deyil. Bu tələblər kömək etmək əvəzinə, belə deyib, problem yaradır. Kömək etmək əvəzinə çətinlik yaradır. Ona görə çalışıb belə standartların yenidən baxılması, inkişaf etdirilməsi və daha yaxşı hala gətirib çıxardılması üçün yeni proseslər başladılır. Ümumilikdə 3800 stat verilir. 680 yəni bu Amerikada və 780-dən artıq isə beynəlxalq istinadlar var. Burada müxtəlif ölkələrdir. Hətta Azərbaycan API saytında girsəz baxsanız məqalələrə bizim ölkədə SOCAR tərəfindən təmsil olunur API standartlaşma institutunda. Yəni, əslində API belə bir xidməti var. Hansı ölkədə ilk API özü maraqlıdır ki, yeni ölkələrdə, yəni Azərbaycan və s. kimi API-nin məşhur olmadığı və yaxud da API standartlarının yeni-yeni istifadəyə başlandığı ölkələrdə API öz standartlarının yerli standartlaşma qurumuna keçməsini və onlar tərəfindən istifadə olunmasını, yayılmasını və əlaqələrin qurulmasını tərəfdarıdırlar. Və API bu istiqamətdə müəyyən tədbirlər, müəyyən işlər görür bu vaxtda da. Yəni, mən özüm o prosesdə iştirak eləmişəm. Təəssüf ki, bizim standartlaşma, Azərbaycan standartlaşma institutu o vaxtlar təzə, belə deyək, modifikasiya, yenilənmə prosesi keçirdi. Ona görə çox yaxşı reaksiya vermədilər. Və o zamana qədər SOCAR daha tez cəld tərpəndi və SOCAR MOU, yəni bağladı, yəni qarşılıqlı razılaşma, əməkdaşlıq haqqında memorandum imzaladı və hal-hazırda, yəni SOCAR
Azərbaycanı SOCAR təşkilatı olaraq təmsil edir API standartlarını və indi hal-hazırda SOCAR API standartlarını keçir. Ölkəmizdə API ilə işləyən, API standartları ilə işləyən bir sıra təşkilatlar var artıq, yəni məlumat olsun. Yəni tam belə deyək, əslində yerinə düşür bu məlumatları bu günləri almaq olsun. Məsələn, Halliburton API ilə işləyir, API standartları ilə işləyir, Q1-Q2 standartların müvafiq şəkildə tətbiq edirlər. Baker Hughes API ilə işləyir, sonra Norm Sement Zavodu API ilə işləyir. Çünki tələblər BP tərəfindən qoyulub ki, API standartlarına uyğun olmalıdır. Neft-qaz sahəsində birbaşa işləyən və yaxud da neft-qaz sahəsinə xidmət göstərən təşkilatlara qoyulan tələblərdir. İstehsalla məşğul olan təşkilatlar Q1, xidmət göstərən istehsalat neft-qaz şirkətlərinə xidmət göstərən təşkilatlar isə Q2 standartı, API Q2 standartını tətbiq edirlər. Buna idarə etmə sistemi standartlarıdır. Yəni, həvəsiniz, vaxtınız, imkanınız olsa, gələn dəfə təşkil etsək, biz Q1-Q2 standartlarının tələbləri haqqında daha geniş danışarıq ki, yəni idarə etmə standartları bizdən nə tələb edir? Niyə görə biz API Q1-Q2 standartlarını tətbiq edirik? Əslində, o standartların tələbləri nədir? Bizə nə verir? Yəni, çünki bu, bugünün bir, hamısını bir yerə sıxışdırmaq onun effektiv olmayacaq. Ona görə istəmirəm bugün o mövzuya toxmaq. Yəni, istəsəz gələn dəfə o barədə danışarıq. Sonra, səhv edəməmsə, Saipim müraciət edir ona, Schlumberger müraciət edir. Yerli təşkilatlardan SOCAR hal-hazırda həmin standartların, API standartlarının tətbiqi mərhələsindədir. Yəni, artıq yavaş-yavaş SOCAR STP, məsələn, bu yaxınlarda akreditasiyadan keçdilər API standartları ilə bağlı. Çünki SOCAR STP yəqin ki, eşitmişsiniz adında yox, yoxsa eşitmişsiniz yəqin ki, onlar neft avadanlıqlarının istehsalı ilə məşğul olan yerli təşkilatdır. SOCAR və SOCAR'ın belə deyək, payı olan bir təşkilatdır. Və bu yaxınlarda onlar öz məhsullarının, bəzi məhsullarını və idarə etmə sistemlərini API standartlarına uyğunluğu ilə bağlı prosesi tamamladılar. Yəni, bu bir proses idi. Yəni, orada bəzi məhsullardır, məhsulla bağlı. API-da da belə bir xüsusi tələb var. Əgər hansısa məhsulun istehsalı ilə bağlı akreditasiya və yaxud da sertifikat alırsınızsa, tələb odur ki, sizin idarə etmə sisteminiz API standartının tələblərinə uyğun olmalıdır. API Q1-i tələbinə uyğun olmalıdır. Siz birinci Q1-i almalısınız, yəni zavod kimi. Sonra gedib digər istehsal etdiyiniz məhsula görə uyğun monoqramı seçib onu almalısınız. Yəni, yoxsa əslində heç kim bəlkə də gedib Q1-i almazdı. Ona görə məhsulun istehsalı üçün monoqramla yanaşır. Yəni, monoqram nədir? İstehsal olunan məhsulun standartıdır monoqram. Məhsulun standartı bağlı ayrıdır və ümumi təşkilatın idarə olunmasının, keyfiyyətin qurulmasının standartı ayrıdır. Yəni, ona görə API tələb edir ki, əgər hansısa bir API standartına görə məhsul istehsal edirsinizsə, sizin idarə etmə sisteminiz uyğun olmalıdır API-nin idarə etmə sisteminin tələblərini, standartının tələblərini. Yəni, belə deyək, bir-birinin rəqəmlərini göstərir burada. Burada da müxtəlif beynəlxalq təşkilatlar, müxtəlif qaydalarda, müxtəlif Amerikanın özündə, beynəlxalq standartların özündə. Ümumiyyətlə, standartlar bir-birindən həmişə bağlıdır, əlaqəlidir. Standartlar həmişə bir-birinə istinad verirlər. Baxın, müəyyən standartlar var ki, həmin standartlaşma təşkilatının həmin müəyyən sahələrdə işi yoxdur. Məsələn, API safety ilə bağlı, yəni sağlamlıq əməyin təhlükəsi ilə bağlı elə çox iş görməyib. Çox zəifdir də, müəyyən pipeline safety management sistemi var, yəni boru xətlərinin qorunması. Yeri gəlmişkən orada bəzi pulsuz məlumatlar var, video webinarlar filan var. Onları mən sizin əlaqələndirəcəm, yəni baxarsınız, onlardan istifadə edərsiniz. Bəzilərdə var ki, API o sahədə iş görməyib. Ona görə API o sahələrə çatanda təhlükəsizliyi ilə bağlı, sağlamlıq əməyin mühafizəsi. İstinad edir ISO standartlarını ki, yəni buradan bu yana mən getməmişəm də, mən iş görməmişəm. Buradan bu yana filan standartlara istinad edə bilərsiniz, baxa bilərsiniz.
Eləcə də başqa standartlarda, məsələn, neft qazla bağlı, hansısa məhsulun istehsalı ilə bağlı məqamlar gəlib çıxanda, onlar da istinad edirlər hara API standartlarına. Və bayaq siz qeyd elədiyiniz kimi, görürsünüz, neftin nəyindir, sıxlığı ilə bağlıdır, yoxsa satışı ilə bağlı, bəli. Bəli, bəli. Bax, onun təyin olunması üçün dediniz API standartlarını. Mən sənə gətirib ona çıxardırıq ki, bu belədir. Yəni, müəyyən AZMEDə var, ISO-da var, yəni bunlar hamısı bir-bir standartlar bir-birlərinə istinad edirlər müxtəlif məsələlərdə. Burada müxtəlif belə deyək, standart və müxtəlif case study-lər var ki, hansı ki, təşkilat API təkcə standartlar, konkret standartlar üzərində işləmir. Müəyyən araşdırmalar aparırlar, hansısa bir yeni məhsul üçün, yeni bir xidmət sahəsi üçün. Yəni, burada case study dediyimiz əslində belə deyək, araşdırma xarakterlidir. Belə standartlar tələb deyil. Sadəcə hansısa bir yeniliyin, hansısa bir texnologiyanın, hansısa bir məhsul istehsalının nəticəyə də yaxşı bir keyfiyyətli alınması və yaxud da effektiv alınması, mümkün də hansısa bir problemlər yaranıb. Həmin problemlərin düzgün araşdırılması və nəticədə problemlərin aradan qaldırılması və keyfiyyətdə yaxşı, uğurlu, faydalı iş əmsalı və ya yaxşı göstəricilərin əldə olunması üçün müəyyən araşdırmalar aparılır. Yəni, ola bilər hansısa inuslar, hansısa təşkilatlar, məsələn, BP və yaxud da Chevron, Shell, mümkündür Acib, Eni və yaxud da belə operator şirkətlər, Lukoil. Yəni, ola bilər ki, məsələn, sadəcə fəaliyyət ərazisindən asılı olaraq bu şeylər dəyişə bilər. Elə yerlər var ki, məsələn, çox isti ölkələr var, çox soyuq ölkələr var. Orada texnologiyalar dəyişir. İqlim şəraitinə görə, torpağın belə deyə, bizə verdiyi imkanlara görə, qazma şəraitinə görə. Orada mümkündür ki, bir standart istənilən formada düzgün tələblər qoyulduğu kimi tətbiq oluna bilmir. Bax, orada başlayır müəyyən case study-lərin aparılması, müəyyən araşdırmalar aparılır ki, yəni, görək bu standarta əlavə bir şey, əlavə bir qoşmalar çıxarılır ki, bu standart əgər bu kallarda tətbiq olunarsa, yəni, yaxşı olar ki, bu hissələrdən bu tələbləri nəzərə alınsın. Çünki standart tətbiq olunan ümumi bütün dünyada, amma hər yerdə iqlim şəraiti, torpaq şəraiti və yaxud da qazma mühiti eyni deyil də. Yəni, bir də sərt yerlər var, necə deyim, dəniz şəraiti var, soyuq iqlim var, isti iqlim var. Yəni, adi metalın soyuq, həddindən artıq soyuq iqlim şəraiti metalın keyfiyyətinə təsir göstərir. Yəni, normal da göstərdiyin təzliqi, apardığın işləri soyuq iqlim şəraitində və yaxud da əksinə isti iqlim şəraitində apara bilmirsən. İstifadə etdiyin məhlullarda, quyunun içində olan temperaturda, yəni, layında olan təzliqlər və s. dəyişə bilir. Ona görə, bu cür case study-lər, bu cür araşdırmalar API tərəfindən aparılır. Burada iki məsələ var. Bəzi təşkilatlar API standartlarının olduğu kimi götürüb tətbiq edirlər. Yəni, qəbul edirlər ki, yəni sən nə deyirsən, düz deyirsən, mən onu qəbul edirəm və mən də ondan istifadə edəcəm. Bəzi təşkilatlar isə yox, götürürlər, əsasən özəl təşkilatlar API standartların müəyyən modifikasiyalarından qəbul edirlər. Yəni, baxır ki, öz ölkəsi üçün və yaxud da öz təşkilatı üçün hansısa bəndlər tam olaraq əhatə eləmir və yaxud da tam olaraq uyğun gəlmir. Müəyyən yüngül modifikasiyalarla, o da təbii ki, qarşılıq razılaşma şəraitində olur. Yəni, elə deyil də, yəni, girdim sayta API-nin standartını indirdim, dəyişdirdim orasını, burasını, satdım, getdi. Yəni, bu cür deyil o məsələlər. Biraz, yəni, o cür istəmirəm, düşüncə formalaşsın bizdə. Buyurun. Məsələn, API standartı da hər hansısa bir API. Məsələn, ISO-da da var bu. Məsələn, ISO standartlarını çıxardanda, API standartlarının hansısa bir konkret standartı çıxardanda, deyək ki, Azərbaycan onu qəbul edəcək. Azərbaycan istəyir ki, məsələn, filan API-nin, məsələn, deyək, kübri standartını qəbul eləsin. API ilə razılaşır, Azərbaycana uyğunlaşdırır onu. Azərbaycan şəraitinə uyğunlaşdırır. Çünki Azərbaycan iqtisadi qanunvericiliyinin müəyyən tələbləri ola bilər ki, API-nin qoyduğu tələblərindən ya ziddiyyət təşkil eləsin, ya da yumşaq qalsın onun müqabilində. Ona görə o tələblərin ciddiyyətini artırmaq üçün və yaxud da ki, mühitə və qanunvericilik tələblərini şəraitə uyğunlaşdırmaq üçün müəyyən modifikasiyalar edir standartın üzərində. Və API-yə də bildirir ki, məndə qanunvericilik budur və yaxud da filan səbəbdə mən bunu dəyişirəm.
API də onu qəbul eləyir. Yəni onun üçün də həmin təşkilatla API arasında qarşılıqlı əməkdaşlıq haqqında bir razılaşma olmalıdır, sənəd olmalıdır. Yəni belə durduğum yerdə dediyim kimi də girim sayta görüm, mən API-nin standartı götürüm, dəyişdirim. Yəni belə deyil bu şey. Yəni copy-paste məsələsi deyil heç bir halda. Yəni burada da ümumilikdə enerji sektorunda əsas bütün bu qlobal standartlar bizə iqtisadi göstəriciləri artırmağa, ümumiyyətlə əlaqələri möhkəmləndirməyə, bu bizə bir yaxşı bir baza yaradır ki, əslində standartlaşma həm mütəxəssislərin ortaq istifadə olunmasına kömək edir. Deyək ki, siz bu günləri API standartların, məsələn, instruktordunuz, getdiniz hansısa bir saydığımız təşkilatlardan birində işlədiniz. Siz əgərlərim bu standartları bilsəz və bu standartlara görə sertifikatlaşsaz, sabah siz xaricdə də gedib işləsəz, sizin üçün problem olmayacaq. Çünki niyə? Vahid baza yaradır. Vahid metodikalar var. Neft-qaz sahəsi, yəni konkret spektr bəllidir də, yəni hansı yoldan nəyi eləyə bilərəm, nə işləri görə bilərəm. İstər təhlükəsizliyi olsun, istər keyfiyyətin idarə olunması, təşkili və idarə olunması olsun, istər məhsulun və yaxud da xidmətin göstərilməsi və onun içərisində olan bütün tələblər. Yəni, bir növ səriştəliliyin haradasa kalibrovkası, kalibrasiyası da demək olar başqa dildə standartlara. Yəni, siz öyrəndiyiniz o elmlə yanaşı, bugün müasir dövrdə olan tələbləri öyrənməyiniz siz üçün daha müsbət bir göstərici. Çünki siz nə qədər savadlı olsanız, amma sahibkara unutmayın ki, günün tələbinə uyğunlaşan, ayaqlaşan adamlar lazımdır. Sahibkar baxmır ki, siz nə qədər yaxşı vurma cədvəlini bilirsiniz. Sahibkar baxmır ki, siz kimyanı nə qədər gözəl bilirsiniz. Sahibkar baxmır ki, siz fizikanı nə qədər gözəl. Onlar əladır, yaxşıdır, bilmək lazımdır. Təməl biliklər də olar, onları hamımız bilməliyik. Amma bizdə biraz belə deyək də, inusları tənqid eləmək istəməzdim, amma yəni istiqamət versək yaxşı mənada. Biz çox nəzəriyyəçiliyə qaçırıq və hətta deyərdim ki, bəlkə də doktorantura səviyyəsində bakalavrda nəzəriyyə öyrətməyə çalışırıq. Amma əslində sahibkar bunları o qədər, o səviyyədə elm gözləmir. Sahibkar iş bacaran, praktik, günün tələbi, standartları və biznes əlaqələrin, ümumiyyətlə tələbləri bilən işçilərə ehtiyacı var. Və sahibkar gələndə gözləyir ki, niyə ingilis dilini hamımız öyrənməyə çalışır? Çünki ümumi hamının danışdığı ortaq bütün ədəbiyyatların, bütün materialların, mövzuların hakim olduğu bir dildir. İngilis dilində Google-a nə vurursan, tapırsan. Elə bir şey var, tapa bilməyəsiniz. Kraken də olsa tapacaqsınız. Yəni, ingilis dilində hamı məsələyəsinizə tapmayasınız. Ona görə standartlarda, həmin bu beynəlxalq standartlarda, API-larda, ISO-larda, bunları hansı istiqamətdə gedəcəksinizsə, öyrəndikləriniz yerində, amma o standartların tələblərin, ümumiyyətlə, standartlar nələri tələb edir, harada başlayır, harada bitir, xüsusən də idarə etməklə bağlı. O, belə deyək də, kompasdır, xəritədir. Necə navigatordan istifadə edir, şəhərdə yolları tapmaq üçün. Eyni şeydir, yəni idarə etmə sistemləri xüsusən də keyfiyyətlə bağlı. Sənayinin hansı hissəsində, düşünməyin ki, mən sətəm oxuyuram və yaxud da düşünməyin ki, mən mexanika oxuyuram və yaxud da elektrik oxuyuram. Neynir elektrik keyfiyyət standartların qətiyyən əlaqəsi yoxdur. Keyfiyyət idarə etmə sistemi standartları mühasibatlıqdan tutduğu qazmaya qədər hər şeyə əhatə edir. Yəni, siz bütün şəkildə bir... Məsələn, mən yaxınlaşım, nə qədər bir mövzuya yaxın olsa, siz o mövzunu daha yaxın biləsiniz. Deyək ki, kim yadısa burada, biz bu qədər girmişiksə bunun içərisində, biz bunu biləcəyik. Əgər biz yaxınlaşıb, nə qədər çox uzaqlaşsaq, biz bütün hər şeydən müəyyən qədər biləcəyik və nəyin yeri haradır və hansı prosesin və yaxud da hansı elmin hansına təsiri nə qədərdir bizim işimizdə, keyfiyyət idarə etmə bizə onu verir. Nəsə demək istəyiriz? Buyurun. Mən tövsiyə eləyərdim ki,
Bilmirəm də burdan indi hansı kurslardır, magistrdir, yoxsa aşağı kurslardır, yuxarı kurslardır. Mən tam kəsirə bilmirəm. Yəni şeydə son kurslara yaxın yaxud da ki indiki vaxtlarda yaxşı olardı ki biz məsələn bu cür mövzular biz standartlarla bağlı. Hələ heç rəsmi sertifikasiya getməmişdən qabaq. Biz məsələn ən azından məlumat da olsa alıb bir onları yavaş-yavaş onların haqqında düşünməyə başlayaq. Yəni bu gün bu qədər məlumatla indiki vaxtda da, yəni belə deyək, birdən bir nəfər çıxdı, gəldi bizə danışmağa API standartlarından. Bu nə ola ki deyir acaba? Yəni bu nədir yəni? Nədən gedir söhbət? Ümumi biliklərdir də, yəni birdən-birə ona görə biraz vaxt tanımaq lazımdır özümüzə. Müəyyən webinarlarla, müəyyən biz prosesləri keçəndən sonra artıq o belə deyək də bilik həzm olunmağa vaxt lazımdır. Yəni çünki bu standartlar belə asan mövzular deyil. Çünki idarə etmənin əsasları, idarə etmədə müəyyən elementləri bilmək lazımdır ki, o standartlardan danışanda onlar yerinə otursun. Mən işi çətinləşdirmək istəmirəm. Amma belə deyək, əgər siz satın alma haqqında qaydalarda müəyyən bir anlayış varsa, standart satın almadan danışacaq. Satın almaya tələblər qoyur standart. Niyə? Çünki siz satın aldığınız məhsul və xidmətlər sizin son nəticədə istehsal edəcəyiniz məhsul və yaxud da göstərəcəyiniz xidmətlərə təsir göstərən amildir. Düzdür? Deyək ki, mən təlim keçirəm. Misal, ən belə deyil, loru misal göstərəm. Və yaxud da ki, çıxsız buradan hansısa bir restoranda yemək yiyirsiniz. O restoranın alış-veriş etdiyi, bazarda aldığı tərəvəz satan oğlanın, dayının satdığı məhsulların keyfiyyəti həmin restoranda bişən yeməklərin keyfiyyətinə təsir göstərirmi? Bəli. Bax, eyni də burada eyni qaydadır. Əgər siz, misal üçün deyirəm, satın alacağınız məhsul və xidmətlərin önəmin qiymətləndirib, onları prioritet səviyyəsinə görə düzgün yerləşdirə bilsəniz, siz biləsiniz ki, hə, bu xidmət mənə vacibdir. Bu xidmət mənim göstərəcəyim xidmət və keyfiyyətə birbaşa təsir göstərəcək. Bu, ciddi bir problemdir mənim üçün. Mən bundan ciddi məşğul olmalıyım. Yəni, mənim yeməyimdə olan bu ingredientlər, bu aldığım bu tərəvəzlər çox vacibdir. Yəni, mən burada səhv eləyə bilmərəm. Yəni, xarab ət alıb, yaxşı yemək gözləmək mümkün olmadığı kimi, eyni ilə neft-qaz sektorunda da elədir. Sizin aldığınız metalın keyfiyyəti yaxşı deyilsə, siz ondan düzəltdiyiniz boru da nəticədə keyfiyyətsiz çıxa bilər. Yəni, satın almanın prinsiplərin, biz müəyyən biznes aspektində, məsələn, standart bizə bunu verir. Avadanlıqlar, ölçü vasitələrinin kalibrlənməsi. Düşünərik ki, nə əlaqədir, keyfiyyətlə bunun nə əlaqəsi var. Biz deyək ki, bu detalı düzəltdik. Biz ölçürük ki, buradan bura qədər 10 cm-dir, misal üçün. Əgər bizim ölçü vahidimiz, ölçü istifadə etdiyimiz ölçü vasitəmiz metrədir, santimetrdir, hər nədirsə, xətt keçdiyi nədirsə, ölçürük də bunu düzdür 10 cm. Əgər bu düzgün kalibrasiyada deyilsə, yəni 10 cm-i düz göstərmirsə və biz də bunu ölçürüksə, bir dəfə 11 cm ölçür, deyir ya, azdır, biraz da əlavə eləyə, bir dəfə 9 cm göstərirsə, nəticədə nə çıxacaq ortalığa? Defekt məhsul, uyğunsuz məhsul çıxacaq. Yəni görürsünüz, ölçü vasitələrin keyfiyyət gətirir, çünki son məhsula daxili var, aidiyyatı var. Personalın səriştəliyi, mənim diplomun, sənim turbonun keyfiyyətində nə daxili var? Yəni, turbanı, borunu istehsal eləyən mühəndisin, mühəndisə olan tələblər, məhsulun istehsalını üçün lazım olan kriteriyalara uyğun gəlmirsə, biz o adamdan istifadə eləyə bilmərik, biz o adamı işə götürə bilmərik. Yəni, baxırsınız nə qədər elementlər var. Yəni, inşallah kübür kürkünün qismət olsa, yəni seminarında bunu biz daha yaxşı elementlərini açıqlayarıq. Yaxşı olar, yəni əslində, bəli, nəticə itibarilə hazırlıqlı mərhələli şəkildə bütün bu məlumatları alaraqdan və son nəticədə gəlib bir sertifikat kursa, yəni bizə, mən kurs şirkəti rəhbəri kimi danışmaq istəmirəm də, yəni ki, davay hamınız sabah gəlin kursa, yox, o deyir. Yəni, bir etap var ki, yəni siz nəticə əldə edərək gəlməlisiniz. Yəni, məlumatı o mənə də sərf eləməyəcək. Çünki danışırsan, adam onu təcrübədə görməyib. Yəni, müəyyən qədər onun ilkin məlumatlarını almalıdır, həzm etməlidir və sualları yaranmalıdır, suallara cavablar axtarmalıdır və nəticədə sertifikatlaşma kursunda oturanda artıq
Məsələn, bəzi 2 gün yarım və 4 günlük kurslar var da, məsələn, practitioner. Yəni siz API kübür practitioner çıxanda hansısa bir zavoda gəldiyində adam deyəcək ki, "Vau, bu siz bunu harada tətbiq eləmisiniz?" Növbəti sualı bu olacaq. Yəni və yaxud da interview prosesində soruşacaq. Yəni bu keçmisiniz bu kursu, falan şey nədir? Məsəl üçün. Satın alma prosesində kateqoriyalaşma nədir? O artıq sizin institutda aldığınız bilgiliyi, həyatda aldığınız yox, standartın dediyini soruşur. Əgər siz onu tutdurmusunuzsa burada cavab avtomatik gələcək. Adam heç baxmayacaq ki, bu adamın təcrübəsi var, yoxsa yoxdur. Bir haşiyə çıxım sizə için. Çox vaxtda hamı şikayət edir, tələbələrin çoxusu. Ki, hara gedirik bizdən təcrübə? Biz bu təcrübə harada əldə etməli idik ki? Biz öyrəndiyimiz şeyləri tətbiq etməyə yer tapa bilərik. İlla da harada işləməyimizə ehtiyacı yoxdur. Biz hansısa standartı götürüb misalsın da, deyə, mən standartı deyirəm, götürüb öyrəniriksə, onu araşdırıb, harada tətbiq olunur, necədir. Yəni, satın alma prosesi isə haradasa iştirak eləmək lazım deyil. Bu, həyatımızda hər gün elədiyimiz prosesdir. Buna hamımızın təcrübəsi var. Nahara çıxanda gedirik, nəsə alırıq. Yəni, bir dənə satın alma prosesində onu götürüb analiz eləsək, həmin şeyin təcrübəsini qazanmış oluruq. Və adama da bu cavabı versəz ki, inanın ki, o sahibkara bu cavabı versəz ki, mən bunu burada bu cür tətbiq edib öyrənmişəm. Mənim imkanım olmayıb, sənin zavodunda kimi bir yerdə gəlib bunu öyrənməyə imkanım olmayıb. Amma mənim imkanım bunu bu qədər olub, bu qədərində tətbiq eləmişəm bunu. O bunu qəbul edəcək. Yəni, bəzən sərişdə qazanmaq üçün təcrübə sahələrini özümüzü yarada bilirik. Yəni, bu, sizə biraz əlavə məsuliyyət yükləmək istəmirəm, amma yəni, var belə. İstəsəz eləyə bilərsiniz. Bəli, başqa müxtəlif case study-lər, məsələn, pipeline safety management sistem gəlir burada. Dediyim kimi, bu API-ın ən çox API sağlamlıq və təhlükəsizliyi ilə bağlı o qədər də güclü yəni, işlər aparmayıb. Yəni, müəyyən case study-lər və müəyyən standartları var ki, onlar əsasən yer tutur. Və başqa ölkələrdə, gördüyünüz kimi, məsələn, İndoneziyada və dünyanın başqa ölkələrində müxtəlif araşdırmalar və standartın dəyişmələri var. Bu hissədə gəlir biraz Azərbaycanla bağlı mövzudur. Azərbaycanla bağlı məsələyə toxunur burada. Biz aid oluruq Middle East, yəni Orta Şərq regionuna, Orta Şərq və Asiya regionuna aid oluruq. Bizdə burada qeyd olunan əsas gördüyünüz kimi baxın, ikinci cümlədə SOCAR qeyd olunur. Ümumiyyətlə, Ministry of Energy bizdə əsas təması yaradan qurumdur, Energetika Nazirliyi və SOCAR MOU, yəni bağlayıb, əməkdaşlıq müqaviləsi bağlayıb və eyni zamanda da orada bizdə 3 qanunun adı çəkilir. Yəni, bu API-nin verdiyi məlumatlardır. Yəni, bu Azərbaycanın verdiyi məlumatlar deyil. Yəni, Use of Energy Resources, enerji resurslarının istifadə olunması 96-cı ildə olan qanunumuzdur. Enerji haqqında qanun 98-ci il və yerin təkinin istifadəsi ilə bağlı 98-ci ildə olan qanundur ki, bu da neft və neft məhsullarının istehsalı ilə bağlı əsas məsələlərə toxunulan qanunlardır və burada da əsas PSA, yəni məhsulun pay, hasılatın pay bölgüsü və SOCAR-ın fəaliyyəti ilə bağlı müxtəlif mövzular, müxtəlif tələblər öz əksini tapır. Aşağıda isə gördüyünüz kimi Azərbaycan Standardization Institute, Azərbaycan Standartlaşma İnstitutu, Azstan və Azstan da burada öz çərçivəsində müxtəlif qanunlar var ki, API-ya istinad olunub. Əgər diqqət eləsəz, burada görürsünüz, PSA Agreement-dən danışır. Azərbaycan Agreement on Shahdaniz Prospective Area və digər sahələri görürsünüz, ümumiyyətlə, hasilatın pay bölgüsü ilə bağlı. Və hasilatın pay bölgüsü Milli Məclisdə qəbul olunduğuna görə ona biz qanun kimi baxırıq. Yəni, hasilatın pay bölgüsü əsrin kontraktı çərçivəsində müxtəlif layihələrin özünün hamısının ayrı-ayrıqda hasilatın pay bölgüsü qanunları var. Və həmin tələblərdə də API Manual of Petroleum Measurement Standards və görürsünüz,
API'ya istinad olunub. Və növbəti isə burada görsənir 6 standart, Azərbaycan AZ standart, AZ standart, yəni Azərbaycan standartlaşma institutunun özünün tətbiq etdiyi standartların 6-sında API standartlarına istinad olunub. Burada API 607/2010-dadır. Fire test of quarter turn valve 4-də 1 açılan siirtmələrin istehsalı ilə bağlıdır. Yanğın sistemində olan API standartlarına istinad olunub. Daha sonra isə API 608/2012 ball valves, yəni bu da siirtmələrlə bağlıdır. Yəni siirtmələrin istehsalı ilə bağlıdır. Sonra API 576 inspection of pressure relief devices, yəni təzyiq buraxan PSV, PRV-lər barəsində bilmirəm məlumatınız yoxdur, var yoxsa. Təzyiq sistemlərində artıq təzyiqin tənzimlənməsi üçün PSV və PRV, pressure safety valve deyirlər ona. Yəni təzyiqi bizim dildə də adətən preventer kimi preventer siirtmələri, yəni onlar ya önləyici və yaxud da artıq təzyiqin buraxılmasına xidmət edən siirtmələr də var. Və sayrı burada 6 digər standartlar bizim standartda API standartlarına istinad edir. Gəlirik standartlaşma planına. Yavaş-yavaş mən sizə bəzi istinadları vereyim. Artıq buradan bu tərəfəsi sizin özünüzün vaxtınıza və necə deyirlər, imkanlarınıza və cəhdlərinizə qalmış bir şeydir ki, bu linkləri götürəsiz və zamanınız olduqca API-nin saytından, əgər ingilis dilində bilirsinizsə, lap yaxşı, əla, bu məlumatları daha geniş şəkildə baxasız, öyrənəsiz, çünki standartlar ən azından adları ilə tanış ola bilərsiniz, ən azından. Çünki orada standartların İçərisini açıb görə bilməyəcəksiniz. Yəni, bunlar çünki satışda olan şeylərdir. API-nin saytında satışda olan standartlardır. Ən azından adı və standart nəyi əhatə eləyir, nə haqqındadır. Bunları bilmək belə özü böyük üstünlüyü təqdim edir. Fikir verin, bu linkə girən zaman, link burada yerləşib. Əgər istəsəz, mən bunu sonra sizinlə bölüşüb paylaşaram, əmkarlarınızı göndərərəm. Mən axırda qeyd eləmədim, gözlədim ki, görəm axıra kim qalacaq. Mən axırda deyəcəm, başqa sürprizim də var. Link var burada, yəni PDF-in üstündə də olacaq. Mən bunu PDF-ə çevirib göndərərəm. Kimlər iştirak eləyib, onlar linklər vasitəsilə birbaşa saytın həmin yerlərinə çıxış eləyə biləcəksiniz. İndi internet olsa, buradan da bəzi yerlərinə baxaraq. Baxın, burada downstream göstərir, yəni aşağı axında hansı standartlar. Downstream-ə vuranda aşağı axında olan standartları çıxardır. Yəni, istehsalla bağlı zavodlarda, ondan sonra neft avadanlıqları xidmət olunmaq üçün və yaxud da neft avadanlıqları üçün hansı standartlar var, onlar burada özünü göstərir. Sonra gəlir midstream, yəni midstream-ə vuranda istər-istəməz midstream-ə aid olan standartları, upstream və digər 2021-ci ildə publish olunan standartları üzə çıxardır. Burada isə qeyd olunan kateqoriyalardır və kateqoriyalarda bəli, burada fikir verirsiniz publication type. Bəziləri bunların spesifikasiyadır, bəziləri API standartdır, bəziləri recommended practice, RP-lər recommended practice. Yəni, onlar istinad və məxs xarakteri daşıyır. Sadəcə istinad edilir ki, yəni bunlardan tövsiyə xarakterlidir. Yəni, bu standart var, bu cür tipli işlərdə istifadə oluna bilər. Məcbur eləmir heç kimi, nə də sertifikatlaşmağa ehtiyacı yoxdur. Digər isə publication number, yəni hansı buraxılış nömrələridir, istinadlardır. Titulları, adları, yəni burada isə revizya nömrələridir, yəni hansı buraxılışdır. İstənilən kitabda ki, nəşirlər var, yəni bunu sizə daha rahat ola belə bu cür qəbul etmək. Kitabda nəşirlər, hər nəşir özündən bir sonrakından olan dəyişiklikləri əlavə olunmuş dəyişikliklərlə göstərir. Məsələn, deyək ki, bir kitabın ikinci nəşiri və yaxud üçüncü nəşiri isə 3-2-nin bir yeni versiyasıdır. Yəni, burada da nəşirləri göstərir bizə. Yəni, edition 5, məsələn, bu 20-dir, 3-dür və s. Yəni, sayta girəndə əslində standartların siyahısı çoxdur. Sadəcə bu qədər yerləşir,
Deyək, məsələn, bəzən downstream-də məsələn 50-dir, o birisində 70-dir, birisində 80-dir. Bu belə dəyişir təxminən. Yəni biz burada nə qədər yerləşir, o qədər göstərmişik. Və burada da linki var. Məsələn, buna vaxt burada itirmək istəmərik, amma baxarıq bəzilərinə. Əgər varsa imkanımız, buradan baxarıq. Bəzisi girə bilirik, yoxsa yox. Əgər olmasa, başqa yerdə. Və var API monoqramlar. Monoqramlar isə sırf istehsalla bağlı olan standartlardır ki, burada bizə monoqramların siyahısında göstərir. Hətta fikir versəz, yuxarıda rus dilində də var. Yəni, bilmirəm, rus dilində nə qədər yaxşısınız. İngilis dili daha yaxşıdırsa, İngilisə məncə daha yaxşıdır bunu oxumaq. İspan müxtəlif dillərdə var. Yəni, İspan, Portugal və s. Burada da API monoqramlarla bağlı link burada yerləşdirilib. Fikir versə, yəni bu linkə vuranda, PDF alanda, aşağıda sol küncdə olan linkə vuranda, yəni, mouse gətirəndə onsuz aktivləşəcək. Onun vuran kimi açılır, siz həmin səhifəyə girib monoqramlarla tanış ola biləsiniz. Bu birinci sürprizimiz ki, burada API-in pulsuz webinarları var. Yəni, girib qulaq asa bilərsiniz. 7-8 dənə pulsuz webinar var. Yəni, API Learning-ə üzv ola bilərsiniz. Welcome to API Learning. Bu API-nin səhifəsində və hətta buradan girib axtarsanız API provider-ları. Yəni, API provider arasında regionumuzda, yəni, deyək ki, ölkəmizi tək ölkəmiz deyil, ölkəmizdə tək provider Azərbaycanda bizik və regionda da bir Moskvada, Rusiyada var. Ajara Consulting, bir də bizi Azərbaycanda. Yəni, Xəzər bölgəsində API-nin iki dənə, belə deyək, təlimçi nümayəndəsi var. Qalanlar xarici, məsələn, Ərəb Əmirlikləri və başqa ölkələrdə yerləşir. Yəni, API Learning yazsaz, yenə heç buna baxmağa ehtiyacı yoxdur, çıxacaq bu da. API Learning-də, əgər, bilmirəm, orada internetimiz də kömək eləyərdir, zəhmət olmasa. Üstünə gətirin. Baxın, burada artıq bu canlı versiyasıdır bunun. Yəni, mənim şəkildə göstərdiyimi, slide kimi göstərdiyimi bu canlı versiyasıdır. Biraz aşağı gətirsək, burada API-də olan sertifikatları, şirkətlərlə bağlı və s. Məlumatları göstərmək olar. Və on-demand və webinarlar var burada, hansısa ki, siz bunlardan istifadə edə bilərsiniz. API Energy Excellence Webinar, Significant Standard. Significant Standard, soldakı şeyə vurun, zəhmət olmasın. Baxın, bunlar pulsuzdur. Görsə, bunlar sıfır yazılıb. Burada Pipeline Safety də vardır. Sonra oradan yaxşı oxumaq olmur. API Spec 6D vardır webinarı. Sonra Q2 ilə bağlı webinar var. Q2 standartı. Toplamda 6-9 dənə webinar var ki, bunlardan faydalana bilərsiniz. Düzdür, ingilis dilindədir, amma... Və bütün bu məlumatlarla yanaşı, yəni orada olan siyahı sizə verəcək API-in upstream, downstream və midstream-lə bağlı standartlar, monoqramlar siyahlarını ki, daha ətraflı baxıb tanış ola bilərsiniz. Və ən əsası isə API-in bütün bu standartların yəni başında dayanan ən əsası idarə etmə standartlarıdır. Yəni, bayaq da qeyd etdiyim kimi API Q1 və ya Q2 standartları. Əslində, bu ISO 9001 standartının ekvivalentidir. Sadəcə, neft-qaz sferası üçün, neft-qaz sənayesi üçün spesifikləşdirilmiş standartlardır. Q1 və Q2 standartları. Q1 məhsulun istehsalı ilə bağlıdır. Neft-qaz sahəsində olan şirkətlərin məhsulun istehsalı ilə bağlı. Yəni, zavodda hansısa bir məhsul istehsalı varsa, Q1 ona aid. Xidmət sahələri isə, yəni xidmət göstərən təşkilatlar neft-qaz sahəsində, məsələn, inspeksiya xidməti, məsələn, Halliburton, Baker Hughes Q2 ilə işləyirlər olar, Q1 ilə işləmirlər. Q1 xidməti əhatə eləyir, Q2 isə, əksinə, Q2 xidməti əhatə eləyir, Q1 istehsalı. ISO-da isə fərq qoyulmur, ümumiyyətlə, məhsul və istehsaldan gedir söhbət. ISO standartları bir o qədər məhsul, neft-qaz spesifik deyil. Onlar ümumi biznes sahəsində keyfiyyətin idarə olunmasına, xüsusən də 9001. Yəni, qismət olar, o barədə də gələcəkdə danışarıq, yəni, istəsəsin. Belə, Q1, Q2 ilə bağlı istəmirəm
Mənə gəlir ki, məlumat kifayət qədər çoxdur. Siz vaxt ayırıb saytda o deyilənlərə də, məsələn, linklərə filan baxsanız, tanış olsanız, gələn nəfəyə düşünürəm daha biraz artıq kübir kükisə daha yaxşı olar. İndi bu dəqiqə kübir kükidən danışsaq, bu elə bir ki, heç nə, bu qayıdacaq artıq. Yəni, mən əmin edəm ki, qayıdacaq. Çünki kifayət qədər orada da geniş məlumat var. Bu belə deyək, bu təqdimat sadəcə müqəddimə xarakterli kimi qəbul edəyim və sizə bu istiqamətdə bir yol göstəricisi kimi olsun. Və mən ikinci o deyir, hədiyə və yaxud da sürpriz mi deyim, nə deyirsə artıq onu deyir. O idi ki, siz adları gələn yoldaşların istəyirsiniz, qalıb hamısı qeyd edəsin, e-mail adreslərin filan, əgər varsa siz də götürün, dəqiq bilin kimlər iştirak eləyib və imkan daxilində şəxsiyyət vəsiqəsi olsa yaxşıdır ki, bizə təqdim eləyəsiniz. Biz sertifikatlar hazırladırız, PDF sertifikatlar. Və e-mail ilə siz özünüz, biz bu qədərin razılaşdıq, çünki bizdə hal-hazır ki, yoğunluğumuz imkan vermir bizə. İşimiz həddən artıq çatırıb, bir-bir yazıb, PDF print eləməyi, biraz sertifikasiyon çox məşğuldur. Həm də yeni sistemə keçmişik, amma istəmədik ki, uşaqlar yəni, gəlib vaxtların sərf ediblər, yəni müəyyən şeyləri öyrənib. Sabah desələr ki, mən bunu keçmişəm, dinləmişəm və filan kəs gəldi, bundan danışdı, heç bir sübut olmayacaq. Ən azından bir PDF də olsa, bir əl üzdə olsun. İstəsəz özünüz printə vura bilərsiniz, yəni rəngli printerdə çıxardıb kağız kimi də istifadə edə bilərsiniz. Çox sağ olun, vaxtınızı ayırdınız. Öyrənmək də savablı işdir, deyir, öyrətmək də. Yəni, mənə xoş oldu sizi tanımaq. İnşallah